Salam, hər vaxtınız xeyir olsun. Bugün biz sizinlə idarə etmə formalarını müzakirə edəcəyik. İlk öncə bu dərsimizdə biz baxacağımız idarə etmə formaları bunlardır. 4 başlıq altında toplamışıq bunları. Birincisi liberal idarə etmədir. İkincisi avtoritar, oligarxik və monarxiya tipli idarə etmə sistemləri. İndi isə bunların hər bir haqqında geniş bir informasiyamızı əldə edək. İlk öncə başlayaq demokratiyadan. Demokratiya anlayışı çox geniş yayılmış bir kavramlardan biridir, düzdür. Dünyanın hər tərəfində eyni formada tətbiq olunmur bu demokratiya. Bir çox rejimlər var ki, demokratik, yəni adı demokratiyadır, amma daxildə idarə etməsi tamam fərqli bir idarə etmə üsullarıdır. Demokratiyada təbii ki, ilk öncə xalq var və xalq öz arasından bir nəfəri nümayəndə, yəni özünü idarə etməkdən ötürü xalq çoxluğu ilə, səs çoxluğu ilə təyin edilir. Və təbii ki, müəyyən müddətə, bu demokratiyada mütləq məqamlardan biridir. Seçilən şəxs, idarə etməyə seçiləcək olan şəxs mütləq müddətli seçilməlidir. 4 illiyimi, bəzi ölkələrdə 4, bəzi ölkələrdə 5 illiyidir bu. Və səlahiyyət müddəti bitdikdən sonra artıq növbətisi həmin vəzifəyə xalq tərəfindən yenidən təyin edilir. Bəzi dövlətlərdə var ki, məsələn, gördüyümüz bu şəxs hal-hazırda rəhbər seçilib və bir çox demokratik ölkələrdə bu yalnız 2 dəfə ardı-bard rəhbər seçilə bilər. 2 dəfə artıq dalbadal oldusa, növbəti seçicilərdə iştirak etmə hüququ yoxdur. Mütləq ondan sonra bir başqası, məsələn, bu gördüyümüz şəxs gəlməlidir. Onun səlahiyyət müddəti bitdikdən sonra isə artıq bu yenidən rəhbər kimi seçilə bilər. Avtoritar idarə etmə üsullarından isə avtokratiyadan birinci biz başlayaq. Avtokratiyada nə baş verir? Bu gördüyümüz şəxs rəhbər kimi eyni qayda, yəni sanki demokratik prinsiplər var. Xalq bu şəxsi sevir və ya müəyyən parlament seçicisi olsun və ya prezident seçicisi olsun. Bu şəxs ya baş nazir ya da ki prezident vəzifəsinə seçilir. Seçildikdən sonra məhz bu şəxs artıq öz əməllərini icra etməyə başlayır. Hər bir, belə deyim, bu şəxsi nəzarətdə saxlaya biləcək, bu şəxsin vəzifə öhdəliklərini nə dərəcədə yerinə yetirib-yetirmədiyini müəyyən edə biləcək, yəni denetləyəcək olan qurumların hamısını neytrallaşdırır və özünü mütləq hakim səviyyəsinə çatdırır. Məsəl üçün, prezidentdir və prezidentin səlahiyyətlərinə nəzarət edən məhkəmə orqanları var və həmçinin parlament var. Lakin bu şəxs müəyyən müddətdən sonra artıq bu iki qurumun ikisini də tamamilə kənarlaşdırır. Kənarlaşdırmır əslində, fəaliyyəti var, amma dediyimiz orqanlar bu şəxsin mənafeyinə xidmət edir. Bu şəxsin əlində oyuncağa çevrilir. Nə baş verir? Tək hakimiyyətli və artıq xalqın iradəsi atılıb ikinci plana. Növbəti isə despotluqdur. Despotluqda da bu cür prinsipdir. Despotluqda isə sanki əvvəlkin avtokratiyanın daha sərt bir formasıdır. Xalqın iradəsi əzilir, xalqın ümumiyyətlə heç bir istəyi nəzərə alınmır qətiyyən. Bayaqcında avtokratiyadan despotluğun fərqi nədən ibarətdir? Avtokratiyada qurumlar var, yəni Milli Məclis olsun və ya Konstitusiya məhkəməsi olsun və ya digər məhkəmə orqanları olsun, formal da olsa var və bu məsələ xalqdan gizli saxlanılır. Məsələn, xalqa deyilir ki, parlament güya öz vəzifəsini icra edir, istər xalq olsun, istər beynəlxalq aləm olsun, parlament öz vəzifəsini icra edir, məhkəmə öz vəzifəsini icra edir. Yəni, görünüşdə avtokratiyada sanki hər şey qaydasındaymış kimi bir görüntü var. Despotluqda isə sanki nümayişkaranış şəkildə bu gördüyümüz rəhbər olan şəxs bütün o orqanların bu şəxsin fəaliyyətini yoxlaya biləcək olan, bu şəxsi fəaliyyətdən kənarlaşdıra biləcək qurumların hamısını nümayişkaranış şəkildə, istər beynəlxalq olsun, istər daxili olsun, hamısını nümayişkaranış şəkildə edir və onları neytrallaşdırır, özü üçün bir maneəyə çevirmir. Nasionalizmdə nədir? Nasionalizmdə məsələn eyni ilə məsələn Azərbaycan özü də, yəni milli azlıqlar mövcuddur. O cümlədən bir sıra dövlətlərdə milli azlıqlar var. Nasionalizmdə məsələn hakimiyyətdə gördüyümüz bu xalqın nümayəndələrindən hər kimdirsə odur.
Nasionalizm isə digər xalqlar, məsələn A, B və C adlı xalqları biz burada görürük. Digər xalqlar fiziki cəhətdən mövcud olsa da, bu hakim xalqın, hakimiyyətdə olan nümayəndələri digər azsaylı xalqların fiziki varlığını qəbul etsə də onların siyasi hakimiyyətini və onların siyasətdə iştirakını, idarə etmədə iştirakını qətiyyən qəbul eləmirlər bunlar. İcazə vermirlər bunlara. Neyinlər? Zamanla artıq bu xalqların hamısını assimilasiyaya uğramağa məcbur edirlər və bunların hamısını tamamilə öz içərilərində əritmək istəyirlər. Məsələn, Çinin Uyğur vilayətində apardığı siyasət büründə buna bənzərdir. Tam assimilasiya siyasəti yeridir və həmin xalqı fiziki cəhətdən qəbul edir ki, bəli, burada Uyğur var, bunu hər kəs bilir. Amma həmin xalqın idarə etmədə siyasi cəhətdən inkişafına qətiyyən icazə vermir və həmin xalqı müəyyən müddət ərzində, yəqin ki, qarşısına qoyduğu müəyyən plan var, həmin müddət ərzində həmin xalqı tamamilə assimilasiya edib çinliləşdirmək istəyir. Bu, nasionalizmdir. Militarizm nədir? Militarizm bildiyimiz kimi hərbidir və dövlətin müəyyən strukturlarının hamısı demək olar ki, hərbinin məqsədlərinə yönəlir burada. Mətbuat daimi ordunun uğurlarından yazır, daimi ordunu xalqın gözündə şişirdir, iqtisadiyyatdan gələn gəlirlərin böyük bir hissəsi orduya yönəldilir, təhsildə daimi ordu təbliğ olunur, orduda olan rəhbər şəxslər təbliğ olunur. Burada bir yanlışlığı aradan qaldıraq, məsələn, iqtisadiyyə təhsili. O demək deyil ki, bu sahələr tamamilə, belə deyim, yox kimi də xeyir, var. Sadəcə, ordu birinci sırada dayanır burada. Ordunun nümayəndələri, ordunun xərci. Yəni, birinci hər zaman ordunun problemləri həll olunur. Ordu tamamlandıqdan sonra artıq digər sahələrin problemlərinə keçilir. Məsələn, biz bunu misal göstərə bilərik. Kommunistlərin həyata keçirdiyi hərbi kommunizm siyasətinə. Hərbi kommunizm siyasəti oydu ki, yəni hər şey ordunun tələbatlarına yönəldirdi. Bildiyimiz kimi, həmin dövrdə vətəndaş müharibəsi gedirdi Rusiyada. Hər şey ordunun tələbatlarına yönəldirdi, bütün iqtisadiyyat olsun və digər sahələr olsun. Və bu şəkildə onlar vətəndaş müharibəsindən qalib çıxa bildilər. Aşağı təbəqənin və ordudan qeyri digər şəxslərin, toplumların qətiyyən onların problemləri, onların sosial qayğıları filan bunların heç biri nəzərə alınmır burada. Bunlar üçün əsas prioritet, yəni militarizm idarə etmə üsulunun əsaslanan dövlətlərdə əsas prioritet ordunun inkişafıdır. Totalitarizm. Bu, militarizmlə bənzər bir şeydir əslində. Militarizm ordunu gücləndirir, ordu daim diqqət mərkəzində saxlanılır. Totalitarizm də əslində buna bənzər bir şeydir. Totalitarizmdə, məsələn, dövlət var. Dövlət varsa, təbii ki, dövlətin daxili idarə etmə sistemi olmalıdır, dövlətin sosial proqramları olmalıdır, dövlət öz əhalisi ilə maraqlanmalıdır, islahatlar həyata keçirilməlidir. Yəni, bir sözlə, əhalisinin güzəranını yaxşılaşdırmalıdır. Amma totalitarizmlə idarə olunan dövlət neynir? Ölkə daxilində olan sosial narazılıqları qulağa ardına vurur və daim hərbi yolla genişlənmə yolunu seçir. Sosial narazılıqlar olsa da, dövlət bunu görməzdən gəlir və sosial problemlərin həllini hərbi genişlənmədə görür. Və bu hərbi genişlənmənin nəticəsində ölkədə olan sosial narazılıqları boğmağa çalışır. Oliqarxiya tarixdən bizə məlumdur ki, azların hakimiyyəti deməkdir. Oliqarxiyanın biz iki növündən, aristokratiya və teokratiyadan söhbət açacaq. Bu gördüyümüz xalqdır. Məsələn, bu gördüyümüz xalqın içərisindən, əgər varlılar hakimiyyəti ələ alarsa, bu gedir aristokratiya, yəni yuxarı təbəqənin hakimiyyəti, aristokratların hakimiyyəti. Yox, əgər bu xalq içərisində dindarlar hakimiyyəti ələ alarsa, bu gedir teokratiya. Yəni, mütləq deyil ki, burada oliqarxiyada mütləq aristokratiya və teokratiyadan ibarətdir. Xeyr, bu, yəni, ölkə daxilində müəyyən qrupun hakimiyyətindən gedir söhbət, müəyyən azlığın hakimiyyətindən gedir söhbət burada. Burada, məsələn,
teknokratiya var. Teknokratiya sırf yalnız elm adamlarının hakimiyyətinə əsasən, düzdür, bilmirəm, praktikada belə bir şey var mı, yox mu? Şəxsən mən eşitməmişəm ki, hansısa dövlətdə teknokratiya olar. Teknokratiya var ki, elm adamları hakimiyyəti ələ alır və onlar dövləti idarə edirlər. Yəni bir sözlə oliqarxiyanın açar sözü azların hakimiyyəti deməkdir. Monarxiya. Monarxiyanın iki növü var. Mütləq və məhdud monarxiya. Əgər mütləq monarxiya odur ki, monarx olan bu şəxs xalqı idarə edir və xalqı idarə etməsində bu gördüyümüz monarxa mani ola biləcək, bu şəxsin səlahiyyətlərini məhdudlaşdıra biləcək heç bir qurum və ya şəxs orqan yoxdur. Bu şəxs hakimiyyəti irsi yolla ötürür və ölkəni istədiyi kimi, istədiyi prinsiplərdən idarə etməkdə sərbəstdir. Yəni, bunun hakimiyyəti mütləqdir. Bunu necə yadda saxlaya bilər? Adi, məsələn, məişət həyatımızda bunun əslində mütləq var yəni, və qeyri-məhdud monarxiyada deyilir. Yəni, ikisi də eyni anlayışdır bunları. Sizə bir iş tapşırırlar və deyirsiniz ki, bəli, mən bunu mütləq edəcəm. Yəni, sizə buna mani olacaq heç bir şey yoxdur və siz bunu etməyinizdən əminsiniz. Və ya deyirsiniz ki, mənim bu işi icra etməyim qeyri-məhduddur. Yəni, məhdud deyil, siz bunu rahat formada hər hansı bir işi edəcəksiniz. Yəni, sizin üçün burada heç bir maniyə yoxdur. Amma məhdud monarxiyada monarx olan şəxsin səlahiyyətlərini icra edən zaman, hər zaman bu şəxsi dənətləyəcək hər hansı bir orqan və ya qanun var. Bu iki cür ola bilər. Ya konstitusiya, ya da ki parlament. Yəni, bu monarx hər hansı bir qanun vermək istəsə, kiminlə razılaşmalıdır? Məsələn, tutam ki, parlament yoxdur hələ. Konstitusiya var. Verdiyi qanunu mütləq konstitusiyaya uyğun olub olmadığını yoxlayandan sonra həmin qanunu verə bilər. Göstərişi, fərmanı verə bilər. Eynilə parlamentdə də buna bənzər addımdır. Məsələn, gördüyümüz bu monarx, kral olsun, sultan olsun və s. və ilə bunlar əslində monarx sisteminin rütbələri hesab olunur. Gördüyümüz bu kral xalq üzərində vergi qoymaq istəyir. Bu vergini mütləq kiminlə razılaşdırmalıdır? Parlamentin üzvləri ilə. Parlament üzvləri razı olduqdan sonra həmin kral vergini artıq vergi haqqında sərəncamını imzalaya bilər. Nə baş verdi? Deməli, parlament kralın hüquqlarını, daha doğrusu kralın vəzifələrini məhdudlaşdırır. Kral öz başına artıq deyil. Mütləq monarxiyada necə idi? Mütləq monarxiyada heç kimlə məsləhətləşmədən istədiyi fərmanı, istədiyi qanunu monarx verə bilirdi.